Bilirsiniz ki, iki haftadan çoxdur ki, Xoyda zəlzələ bir gün dalısıda gəlir və bu insanlar ruhən, rəvanən, ayrı həmkəhirlərinin, həmkəhirlərinin tabi fişardadırlar. Çünkü iki haftadır zəlzələrindən üzvə-üzvlər. Bu nəvi bu ki, biz evlərdən görüş elədik. Evlərin belə görürsünüz, belənki taza saxt evlərdə ki, baxırıq, bəlkə deyik, betondandır. İçəridən bunlar saxtlayıbdır, tökülübdür. Eriyə bilmirlər evlərin içində geçsinlər. Və bir çox evdə dağılıb elə. Həqiqət məsələ budur ki, bu gün də əlimə Azərbaycanın bu soyğunda, xoyun bu soyğunda biz eləyə bilmərik bunları belə əsi görək çadırların içində. Həqiqətən koneks lazımdır ki, bunlar eləyə bilər bu 2 ay, 3 ayı bu soyuq başa eləyərlər ki, eləyə bilsinlər qışda, qışdan sonra evlərini tiysinlər. O yüzden məhsullardan istənilir ki, Qərbi Azərbaycanın məhsullarına fərq eləmir, Təbrizdə olanlar, hər kim ki bu videonu görürlər, bunlara bu gün koneks niyazdır, bu gün. Yani siz eləyə bilməzsiniz ki, dözərsiniz neçə gün sonra, neçə həftədən sonra və məcbur qoyarsınız ki, bunlar çadırda qalsınlar. Çadırda eləmə olmaz, körpə uşaqları var, bunlar evlərə əslən girə bilmirlər.